Günümüzün reallığı hormonal pozğunluqdan danışacaq. Hansı ki, daxilən kişi, zahirən qadın və yaxud da əksinə bu problemləri yaşanır. Amma məncə bunu elə ilkin mərhələdə müəyyənləmək lazımdır. Uşaqlarınızı yoxlaya bilərsiniz. Bunun üçün Kraton Klinikasının laboratoriyasına gəlin. Bro-N laboratoriyasını direktor Eldar Əliyevi dinləyin. Əziz vətəndaşlar, dəyərli pasiyentlərim, bəzən elə olur ki, uşağınız cinsiyyətcə oğlan olduğunu görürsünüz. Ancaq qızsı xüsusiyyətlər daşıdığını və daha çox qız yoldaşları ilə oynamaya çalışdığını görürsünüz. Yəni, oğlan cinsiyyəti olduğu halda xanımlara meyilli olması, xanım kimi davranması sizin üçün sual doğura bilər. Niyə belədir? Biz bunun üçün uşağın genetikası ilə həqiqətən oğlan və ya qız olmasını müəyyən edib məlumat verə bilirik. Hətta belə hadisələrlə də rastlaşmışıq. Oğlan uşağı olaraq ad qoyulan və böyüdülən bir oğlanın əslində genetik olaraq qız uşağı olduğunu, daxilən genetik olaraq qadın cinsiyyət orqanlarını daşıdığını, sadəcə xaricən kiçik də olsa bir cinsiyyət məsələsi ilə oğlan uşaqları oxşadığını gördüyümüz olmuşdur. Bunun üçün edəcəyimiz tək şey, bu kimi hadisələrlə rastlaşırsınızsa, bizə yaxınlaşıb, biz evladımızın cinsiyyətini, həqiqi cinsiyyətini, yəni genotipik cinsiyyətini bilmək istəyirik. Biz analiz vermək istəyiriz deməniz yetərlidir. Biz laborator olaraq bunun həllini tapacaq və sizə xidmət etməkdən məmnun oluruq.